Salam əzizlərim. Sizi zavraqdan salamlayıram. Bu gün sizə birinci zavraqda məktəbə yaxın mərkəzi kanalizasiyanı bir iki sot torpağın içində yerləşən bu gözəl zövqüş oxşaya bu mini villanı sətəlik edirlər. Həqiqə əzizlərim, çox gözəl, səliqəli tikilmişimdir. Yəni, bu yeni tikən olan o qədər havalı olandı ki, heç nəyə qənaət edəmir, Allah hürsünü versin, çox gözəl halal etdik. Əzizlərim, ev kürsülüdür. Buradan evin altına xod. Hələ artıq şey yuvar, əla yerdir. Evin böyründə hərlənməyə açıq yer var. Bu lehmi çay işinə geçək balkonu. Ev yerinə 9 daş hündürlükdədir. Çox gözəl ev qazılarıdır. Əzizlərim, mətbəxtdən koridora çıxış bu evimizin mətbəxində avro seçimini görürsünüz və gözləri əzəcək. Bu qonaq otağı. Bu bir yatak otağı. Bu da ikinci yatak otağı. Əzizlərim, gördüyünüz kimi evin pəncərələri qabağı açıqdı. Yəni belə birləşmiş zavara. Evin ümumi qiyməti 65 min manatdır. Real alıcı üçün yəqin ki, bibinin köməkliyi ilə mütləq olacaq. Hər kim olarsa Allah xeyir versin.